Günaydın'da inanılmaz anlar yaşandı. Müğənni Musa Musayev özündən çıxaraq studiyanı tərk elədi. Musaya kimin sözü təsir elədi? Sən hələ öz tərənəvə bir dənə ixtiyarı qəli, sonra mən tərənəyini bacararsan, yaxşı? Sən deyək deyəsən, hə? Xaş edir, Meksikadan kənar söhbətlər eləməyək. Həyat yoldaşının bu hərəkətinə Təranə Qumral belə haqq qazandırdı. Musanın psixologiyasında biraz problem vardı. Baxın ki, biləsiz.